Mədəniyyət və Turizm Nazirliyi, Azərbaycan Rəssamlar İttifaqı, Azərbaycan Dövlət Rəssamlar Akademiyası, Azərbaycan Respublikasının Gənclər İdman Nazirliyi, Xətai Rayon İcra Hakimiyyəti, Mədəniyyət Qəzeti və bizim bir çox başqa qurumların birgə səyi və təşkilatçılığı ilə keçirilən istedad sorağında 3 müsabiqəsinin yekun zərcisinə toplaşmışıq. Bu müsabiqə bir neçə aydır ki, davam edir. Bütün Respublikanın şəhər və rayonlarını əhatə edibdir. Bizi bu müsabiqədə qoyulan şərtlər ondan ibarət edir ki, ən istedadlı və ən bacarıqlı rəssamları bir araya toplamaq, gəncləri, yeniyetmələri bir araya toplamaq, onların yaradıcılığını dəyərləndirmək, stimullaşdırmaq, gələcək yaradıcılıqlarında onlara yeni istiqamətlər və yeni mövzular vermək. Hesab edirik ki, bu mövzu və bu müsabiqə özünün qarşısında qoyduğu tapşırığı yerinə yetirmişdir. Bizə müraciət çox daxil olub, təxminən 400-ə yaxın deməli, əsər bizə daxil olubdur və bu əsərlər arasından müsiflər heyəti tərəfindən, yəni profesionallardan ibarət müsiflər heyəti tərəfindən seçim aparılmışdır və bu sərgi deməli arıya ərsəyə gəlmişdir və burada nümayiş etdirilən bu belə deyim, əl işləri arasından da bizim müsiflər heyəti tərəfindən 3 deməli 1-ci, 2-ci, 3-cü yerlər, həvəsləndirici mükafatlar və ayrı-ayrı qurumlar tərəfindən məxsusi təyin edilmiş deməli hədiyyələr və mövzular üzrə seçilmiş deməli əsərlərin müəllifləri qiymətləndiriləcəkdir, onlara hədiyyələr təqdim olunacaqdır. Və bu sərgidə iştirak elədiyinizə görə, bu müsabiqəyə qatıldığınıza görə sizin hər birinizə minnətdarlığımı bildirmək istəyirəm. Sizləri Mədəniyyət Naziri Cənab Əlif Özqarayevin adından salamlayıram. İnanıram ki, gələcək sərgilərdə də siz daha yaxından iştirak edəcəksiniz. Öz yaradıcılığınızı təkmilləşdirməsi istiqamətində üzərinizə düşən işləri davam elətdirəcəksiniz. Siz bəziləriniz biz bildiyimizə görə Rəssamlıq Akademiyasının tələbələrisiniz, bəziləriniz oraları bitirmişsiniz. Mən hesab edirəm ki, sizin yaradıcılığınızda gedəcəyiniz yol hələ qarşıdadır. Öz yaradıcılıq yollarımızı daha təkmil formada aparmaq üçün biz də öz üzərimizdən gələn, üzərimizə düşən vəzifələri yerinə yetirəcəyik. Bir daha diqqətinizə görə təşəkkür edirəm. İşlər göz qabağındadır. Mən hesab edirəm ki, uzun uzadı danışmağa ehtiyac yoxdur. Çünki təqdimat mərasimləri də olacaqdır. İndi də sözü Azərbaycan Rəssamlar İttifaqının katibi, xalq rəssamı, professor, bizim hörmətli sənətkarımız Ağarəm Əlim İbrahimova verirəm. Buyurun, Ağarəm. Çox sağ olun. Əziz qonaqlar, hörmətli, əziz həmkarlar, qalib mənim ətrafını dediyim sərgi haqqında. Gedim istəyir, bir də oradan da son minnəbzin Respublikada çoxlu sərgilər açılır və bu sərgidə maraqlı olunan ki, burada təkcə rəssamlar ittifaqıdır. Qalib mənim Cənab Akademiyanın üzvləri, həm tələbələr, o da göstərir ki, bu nəsil arasında ünsiyyət var. Və gedim istəyirəm ki, son illər ümumiyyətlə bu Xətai Sənət Mərkəzində çox maraqlı olduqca maraqlı sərgilər var. Çünki hər bir insan öz keçmişini görür. Çünki keçmiş bizim yaddaşımızdır və cürbəcür mövzular üzərində sərgilər açılır. Ən vacib bir məlumat toxunmaq istəyirəm. Fransanın ən böyük sənətkarı Dahi Rəssam deyir, Sezan deyir ki, o rəssam təbiətə gelmişsə o rəssam deyil və bu yaxında Qusara gelmiş 40-dan çox rəssam təbiətə işləmişdir və bu yaxında da bir sərgi açılır. Mən bir alan gördüm, Naxçıvan nümayəndəsi dedi. Mən 21-24 arasında Naxçıvanda təsəvvür edirəm. 4-cü binalı, 4-cü festivaldir ki, dünya üzrə mövcud binalar Naxçıvana onlarla Afrikadan da gecən gəlmişdir rəssamlar. Yəni o Azərbaycan, Naxçıvanın bədəncə sənətlə tanış olurlar. Mən sizə hamınıza can salarım və təşkilatçılara, Zahid Mərmən Kustisi olaraq təhrif edirəm.
bütün TV-niz vasitəsində həm keçirdiyim sərgi proqramımız bizim, həm bu sərgidə, digər sərgilərdə hər dəfə mən 4-5 nəfər rəssamları televiziyaya çıxardıram bu sərgi haqqında məlumat gedir. Və əlbəttə, mən Mədəniyyət Nazirliyi, xüsusən Zahid bəy, doğrudan da Qalib Əhməd və indi mən də rəssamlar var birgə çox şey görürüm. Azərbaycan mədəniyyət incəsənəti üçün çox, hamınızı can sağ olun. Çox sağ olun. İndi də söz Xətər rayon icra hakimiyyətinin şöbə müdiri Qəna İmanova verilir. Buyurun, Qəna müəllim. Minnətdarlığımı bildirirəm və ilk öncə, əziz dostlar, sizlərə Xətər rayon icra hakimiyyətinin başçısı Cənab Qazi Məmmədova salam verilir və gələcək yaradığınızda uğurlar arzulayıram. Həqiqətən də belə bir sərgiləri görəndə adamın ürəyi açılır, əsas nəyə görə? Şükürlər olsun ki, bu günləri artıq Azərbaycan deyəndə sözün əsl məzasında Azərbaycanın dünya dövlətləri içərisində imzası olan bir dövlətə çevrilir. Və bu günləri biz xarici ölkələrdə olanda, əsasən də o Sovet dönəmində belə bir sərgi yerlərini görəndə, sərgiləri yerində doğrusu, valla böyük həsədlə baxırdıq, deyirdik ki, görəsən, bizdə də belə bir şeylər olacaqdır. Amma bu günləri nəinki belə bir gözəl sərgi salonunu, xüsusən də burada təqdim olan bu əsərləri görəndə, valla inanırsan ki, doğrudan da Azərbaycanın incəsənətinin, mədəniyyətinin, yəni çox qədim olsa da gələcəyi ilə hələ qarşıdır. Yəni, parlaq gələcəyi. Bu da əlbəttə ki, bu rəssamlarımız üçün, bu musiqilərimiz üçün, bu yaradıcı insanlar üçün dövlətimiz tərəfindən yaradılan şərait. Hamınıza uğurlar arzulayıram. Sağ olun. Şahin, sənə bizim tanıdığımız rəssamımız. Həsənli Fəridə, ikinci yer. Təbrik edirik sizdə. Azərbaycan Dövlət Rəsim Qalereyasında diplomu var. İstedad sorağında rəsm müsabiqəsi mən xahiş edəcəm Ağayev müəllimdən təqdim edəsin. Ağayevə Gülşən ən yaxşı rəng duyumuna görə təltif olunur. Ağayevə Gülşən, var.